İlham Əliyev bugün bilirsiniz de açıklama verdi ki, Azərbaycan xalqı əgər seçkilərə etiraz edirsə, etiraza qalxa bilər, öz etiraz səsini ucalda bilər. Əslində bugün hələ MSK-nın qarşısına gələn Azərbaycan xalqının nümayəndələri idi. Çünki həm namizədlər var idi təbii ki, namizədlər də Azərbaycan xalqının nümayəndələri. Orada namizəd olmayan şəxslər də var idi, könüllülər var idi. Həmin bu prosesdə iştirak edən müşahidəçilər və məşvərətçilər, vəkillər və digər şəxslər vardı. Bunlar yəni Azərbaycan xalqının nümayəndələridir. Və mən sizə inandırıram, əgər həmin aksiya dağıdılmasaydı, əlavə olaraq bir saat, 2 saat davam etsəydi, həmin o meydan tamamilə dolacaqdı. İnsanlar çünki gəlirdi, daha çox insan gəlirdi, biz onu görürdük. Və sözünü tutmadı İlham Əliyev. Yəni bir tərəfdən deyir ki, insanlar etiraz edə bilərlər, heç bir problemi yoxdur. Digər tərəfdən də etiraza qalxan insanları o dəbilgəlilərlə, nə bilim, polislə dağıdır, onları həbs edir, hüquqlarını pozur. Yəni üst-üstə düşmür də, səhər bir söz deyirlər, axşam başqa bir hərəkət edirlər. Yəni ona görə heç bu sözləri deməsələr daha məqsədəuyğun olar. Sadəcə desinlər ki, biz imkan verməyəcəyik hansısa bir aksiyalara və Azərbaycanda sərbəst toplaşma azadlığı deyilən bir şey yoxdur. Yəni bunu indidən bilin. Bunu desələr daha dürüst olarlar, mən belə fikirləşirəm. Bir də bir məsələni deyim, bu da çox önəmlidir. Yəni xalq etiraz edə bilər, xalq qalxsın etiraza deyirlər, amma məsələ burasındadır ki, əslində İlham Əliyev hardasa düz deyir. Yəni o baxımdan ki, seçkilərə insanlar gəlmədi. Niyə gəlmədi insanlar? Çünki seçki prosesinə inanmadılar. Seçki prosesinə inanmadıqlarına görə bu seçkilərdə çok az adam, yani 6, 7, 8% iştirak etdi. Ona görə Azərbaycanda ya normal, demokratik, şəffaf seçkilər olmalıdır ki, insanlar belə sivil prosesdə iştirak etsinlər. Ya da İlham Əliyevlə bir yerdə biz oturub gözləməliyik ki, Azərbaycan xalqı qalxıb inqilab edəcək. Yəni əgər bunu istəyirlərsə, sonucda bunu alacaqlar yəni. Çünki fərqli-fərqli dövlət xalqların və ölkələrin keçdiyi yol var. Əgər sən sivil yolla insanlara etiraz etməyə və yaxud öz nümayəndələrini parlamentdə göndərmək imkan vermirsənsə, sonucda yəni bu inqilabla bitəcək. Amma inqilab heç kəs istəmir ki, Azərbaycanda qan tökülsün, qarşı durma olsun, vətəndaş qarşı durması olsun. Bunu heç kəs istəmir. Yəni biz istəmirik bunu təbii ki. Amma İlham Əliyev sanki bu sözü atmaqla ki, Azərbaycan xalqı baxın, gəlməyəcək falan. Təbii ki, seçkilərə gəlmir. Gəlmirsə, irəlidə tamamilə başqa proseslərdə iştirak edəcək. Və həmin o proseslərdə iştirak etməsini biz istəməzdik. Amma görünür ki, hakimiyyəti Azərbaycanda deyəsən xaos lazımdır. Çünki bu sözün bir məsuliyyəti olmalıdır da ən azı ki, sən bu sözü atırsansa ortaya, sən fikirləşməlisən ki, bunun sonucu xaosla bitə bilər. Çünki sən sağ sanki belə deyək də, sən meydan oxuyursun. Hə, nə oldu, durun, gəlin, filan şey. Yəni, tam səmimi danışıram da, mən belə görürəm prosesi və mənə elə gəlir ki, bugünkü açıqlama çox yanlış açıqlama idi. Və elə bugünkü hadisələr də müəyyən mənada İlham Əliyevin həmin o açıqlamasına cavabı idi. Amma öz sözündə də axıracan dura bilmədi təbii ki.